Onda bir halla üçüncü yere yükseldi. Adler ve çok temiz şekilde icra olunmuş uçuş hareketleri biz görürük. Çok Oldukça mürekkebeli miktar, belli hündürlüğe mürekkebeli kaldırabilir miktar. özünü idmançı. Yani kollarda eksi tarafa Şeyh çevirerek kurukları biz böyle gördük, lakin 180 derece dönme. Belli bir kadar orada sef oldu idmançı çıkışını elave bir kurukla. Dövreyle. Bəli, əlavə bir dairə ilə davam elətdirdi. Beləliklə, turnikdə sonuncu gimnast da artıq öz hərəkətlərini yerinə yetirdi. Litva idmançısı Robert Tvoragal. Hətta kürəyindəki döyməyə diqqət yetirin. Olimpiya simbolikası və bu da görünür idmançının olimpiya oyunlarına vəsiqə qazanmaq istəyindən irəli gəlir. Ama bir daha dedim ki, Paris Olimpiyadasına lisenziyalar 2024-cü ilin əvvəlindən verilməyə başlayacaq. Yəni verilməyə başlayacaq deyəndə idmançılar bunu özləri qazanmalıdırlar. Yəni Olimpiya təsnifat turnirləri artıq 2024-cü ilin əvvəlindən başlanacaq və bütün olimpiyaçılar da məhz may-iyun aylarına qədər müəyyənləşməlidir. Beləliklə, Robert Tvoragalda hərəkətlərdə yekun nəticələr də elan olunur və Robert Tvoragal finala çıxa bilmədi. 13,4 bal Bəli, və yalnız 12-ci yer.